Salam, hər vaxtınız xeyir olsun. Real TV Moldovanın paytaxtı Kişinyovdan öz işini davam etdirir. Xəbər verdiyimiz kimi Rusiya-Ukrayna müharibəsində orada olan soydaşlarımızdan ölən və yaralananlar oldu. Yaralananlardan ikisi hazırda Moldovanın paytaxtı Kişinyov şəhərindədir və Real televiziyası olaraq biz hazırda soydaşımızın yanındayıq. Onun son durumu ilə maraqlanacağıq. Salam, axşamınız xeyir olsun. Xoş gördük. Salam, salam. Ümumilikdə hadisə necə baş verdi və sizin durumunuz indi necədir? Mən durumum da belə də, qurbanım Allah, biraz yaxşılaşdım, sağ olsunlar, burada da normali baxırlar. Hadisə necə baş verdi? Biz gəlmişdik, tamoja çatmışdıq, qabaq sıramızda bir 3 dənə maşın, 4 dənə maşın olardı, biz düşdük aşağı havamızı almağa, o momentdə 2 dənə, 3 dənə maşın gəldi, düşdülər, sıra zatdılar, heç nə demədən. Heç nə, mən də qaçdım, qaçanda bir qıçamdan dəydi, çəpərin qırandaydım. İstədim ki, qaçam, bir də gördüm, ikinci qıçamdan vurdular. İkinci qıçamdan vuranda dizlərimi yer atdım da qaça bilmədim. Sonra qurbanım Allah'a elə bil, Allah dedi, qaç sağ qalaşdan. Keçdim, çəpəri tullandım, qurtqamca cırıldı. Keçdim, ikinci çəpərə çatanda görmədim, gecə idi. Çəpərə dəydim, arxaya yıxıldım. Bir də qalxdım, bu çəpərdə keçdim, getdim, üçüncü çəpər çatdım. Üçüncü çəpərdə keçdim, da orada gözlədim. Bir də ara bir iki dəqiqə keçmədi, gördüm, skorzad gəldi. İstədim, qaydam arxaya sarı, skoraya sarı, hadisə verilən yerə. Bir də dedim, get, qorxdum, bundan getmədim ki, birdən yenə atı verilərlər, orada olarlar da, qayıtmadım. Elə mən də getdim, sonra aradım, baxdım ki, telefonum yoxdur. Telefonum zat düşmüşdü, böyrümdə də qardaşım vardı, o da onunla zəng elədim, dedim, görüm, haradadır. Qardaşım ya zəng elədim, qardaşım gedək üçün o hadisə yerinə biz qaçdıq, gəl filan yeri. Mən də getdim ora, heç nə, oturdum orada. Bir xeylaqdan sonra, bir saatdan sonra, bir saatdan sonra yarım beləsinə skor gəldi, skor mən belə apardı. Niyazi, həmin hadisə baş verən anda sənlə bərabər neçə nəfər ediniz və neçəniz yaralandınız, neçə nəfər orada həlak oldu? Biz çox idik orada, biraz var idik. Amma 4 nəfərimiz rəhmətə getdi, 2 nəfərimiz də belə yaralandı. Bir daim oldu, aşağıdadır. Yaraldı, 4-cü mərtəbədədir, mən də 5-dəyəm. Onun vəziyyəti necədir? Onun da vəziyyəti belə də, yəni, biraz ağırdı, ağırdı, çox ağırdı onun vəziyyətdə. Güllə yarası sizdə neçədə nədir? 2 dənə qılçamdan dəyibdi, hər qılçamdan, biri topuqdan, dizdən dəyibdi, bu qılç sağ qılçam, sol qılçamsa topuqdan biraz yuxarıdan, dizdən biraz yuxarıdan. Neçə gündür bəs Moldovadasınız və burada sizə hansı diqqət göstərilir? Ümumilikdə müalicə prosesi necə həyata keçirilir? Birardasa bir 10 gün olar belə, 10 gün olar buradayım, yəni yaxşıdırlar, sağ olsunlar, pis baxmırlar. Yəni demirlər ki, yəni Azərbaycanlıdır, buna pis baxaq, yox, yaxşı baxırlar, sağ olsunlar. Ümumilikdə həkimlərin son qənaəti nədir? Neçə gündən sonra artıq normal həyata dönə bilərsən? Həkimlərin sözü, yəni dedi ki, hələ, yəni belə, biraz çətini çəkəksən, amma hələ 3 həftə dedi ki, güya kipsdə durmalıdır yəqin. 3 həftədən sonra kipsi açandan sonra yenə yavaş-yavaş dedib əməlləşəcəksən. Yəni, yaxşı olar yəqin ki, inşallah. Təşəkkür edirəm və Allah şəfa versin deyirəm sənə. Hörmət tamaşaçılar, qeyd edəyim ki, Real televiziyası olaraq biz Moldovada və xüsusən də paytax Kişinyovdan öz buraxılışlarımızı davam etdiririk və təxminən bir neçə saatdan sonra Prezident İlham Əliyevin xüsusi tapşırığı ilə Moldovada olan soydaşlarımız, yəni Ukraynadan Moldovaya gedən soydaşlarımızın xüsusi avtobuslar vasitəsilə Rumuniyanın Yas şəhərinə aparılması həyata keçiriləcək və Yas şəhərindən isə Bakıdan gələn xüsusi charter reisləri vasitəsilə soydaşlarımızın ölkəmizə təxliyəsi planlaşdırılır. Təfərrüatları Rumuniyadan da sizə çatdırmağa çalışacaq. Bizdən isə hələlik bu qədər, sizə realı izləməyə davam edin.